Salam dəyərli kanal izləyiciləri. Hazırda izlədiyiniz torpaq sahəsi Novxanı qəsəbəsində duz zavoduna gedən yolun üzərində yerləşir. Gördüyünüz kimi bir tərəfi duz gölünə görüntülüdür, digər bir tərəfi isə əsas yola. Baxır, əsas yolun üzərindədir. Ümumi sahəsi 2 hektardır. Sənəd üzrə təyinatı sahibkarlıqdır. Sənəd kubçadır. Qeyd edeyim ki, 4 ədəd 50 sotluq torpaq sahəsidir. Hər 50 sotdan sonra yoldur. 50 sotların arası, qeyd edeyim, bir daha yoldur. Sənədi sahibkarlıqdır, kubçadır. Zavod, fabrik, angar, sex, istixana və s. iri həcmli obyektlər üçün tam əlverişli ərazidir. Torpaq sahəsi özü də qeyd elədiyim obyektlər üçün münasibdir. Daha ətraflı məlumat əldə etmək üçün bizimlə kanalda qeyd olunan nömrə vasitəsilə əlaqə saxlaya bilərsiniz.